میدیدم و امینم که بوندان نه آسلاری ne devlet adamları, ne üniversiteler, ne başka şartları korkmaz. Bu sadece bir ilginç terör aktıdır ve bu cinayetlikler adamlar eminim ki biraz rahatlığı cezalarına alacak. Milli Meclis'in deputatı Fazil Mustafa Bakı'da yaşadığı evinin karşısında güllelenib. Evinin karşısında silahlı hücuma məruz qalan milletvekilinə bir neçə dəfə ateş açılıb. O, iki güllə yarası alıb. Daxili İşlər Nazirliyindən bildirilib ki, deputat yaşadığı evin yaxınlığında naməlum şəxs və ya şəxslər tərəfindən güllələnib. Ayağından və çiynindən güllə yarası alan deputat xəstəxanaya yerləşdirilib. Baş vermiş hadisə ilə bağlı əməliyyat istintaq qrupu yaradılıb. Araşdırmalar davam etdirilir. Millət vəkili Fazil Mustafa'ya qarşı baş verən silahlı hücumla bağlı cinayət işi başlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov məlumat verib. Bildirib ki, polis və prokurorluq əməkdaşları tərəfindən hazırda zəruri istintaq və əməliyyat axtarış tədbirləri həyata keçirilir.